Gözde yaranan kan sızmalar neyin habercisidir? Görme itirilebilir mi? Son zamanlarda daha çok rastlaştığımız göz kapakları ve etrafında yaranan şişkinlik ne ile bağlıdır? Hamilelikte gözde hansı değişiklikler yaranır? Kipriklerin dökülmesinin sebebi nedir? Biyoloji Tababet Klinikasından dəvət olunan oftalmolog Kemalə Mustafayeva yetkin insanlarda müxtəlif göz xəstəliklərindən danışacaq. Sağlam səhətdə. Biyoloji Tababet İnteqrativ Müalicə Mərkəzi təqdim edir. Bəli, mövzu əgər sağlamlıqdırsa, demək ki, canımıza dəyər və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Biyoloji Tababət İnteqrativ Müalicə Mərkəzinin həkimi, oftalmoloq Kemalə Mustafayevadır. Xoş gəlibsiz, doktor. Çox sağ olun. Bu müalicə mərkəzi haqqında məlumat vermək istəyirəm. Biyoloji Tababət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu mərkəzin Masalı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89, eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Kemalə Mustafayeva oftalmoloq 2005-2011-ci illərdə Azərbaycan Tibb Universitetini bitiribdi. 2012-2016-cı illərdə Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzində rezidentura təhsili 2016-cı ildən indiyə qədər 23 saylı Birləşmiş Şəhər Xəstəxanasında fəaliyyət göstərir. 2020-2021-ci illərdə isə Spiro Hospitalda asistent kimi çalışıb. 2021-ci ildə İstanbul 1-ci Göz Xəstəxanasında asistent olub. 2002-ci ildən Biyoloji Tababət Klinikasında fəaliyyət göstərir. O, ölkəmizdə və Türkiyədə keçirilən bir çox elmi tibbi konfransların iştirakçısıdır. Çox bir maraqlı mövzudur, doktor. Sırf göz sağlamlığı haqqında danışacaq və daha çox insanların rast gəldiyi şikayətləri qeyd edəcəyik. Öncə istərdim, gözlərdə qan sızmalar haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Gözlərdə qan sızma varsa artıq gözdə, bu nəyin əlamətidir? Nədən xəbər verir? Gözdə olan qan sızmalar bəzən ola bilər ki, yəni pasientlər özləri hiss etmir. Gözdə ümumiyyətlə çox saylı qan sızmalar ola bilər. Ola bilər ki, gözün bu ağı dediyimiz sklerasında qan sızmalar yaranır. Bir də ola bilər ki, gözün dibində, gözün digər şöbələrində yaranan qan sızmalar. Ümumiyyətlə gözün bu ağlı ağlı qışa, yəni sklera dediyimiz hissəsində yaranan qan sızmalar müxtəlif səbəblərdən yaranır. Bildiyimiz kimi sklera şəffaf konyuktivə ilə örtülüdür. Onun altında olan xırda kapillərlərin qan sızma nəticəsində biz gözümüzün ağında iri ölçüdə qan sızmalar yaranmış olur. Bəzən olur ki, pasientlər bunu özləri hiss etmirlər. Ya güzgüyə baxan zaman, yaxud da ki, kənardan onlara kimsə dedikdə, onlar öz gözlərində iri ölçüdə qan sızmaların olduğunu görürlər. Bu, əslində, müxtəlif səbəblərdən yaranır. Ən çox pasientlərdə rast gəldiyimiz isə yüksək qan təzyiqi nəticəsində yaranan subkonyuktival qan sızmalardır. Belə olan halda biz göz həkimi olaraq öz müayinəmizi aparırıq. Ehtiyac olduqda isə, əgər bu qan sızma dəfələrlə təkrarlanırsa, belə pasientləri biz terapevtə yönləndiririk ki, terapevtin də konsultasiyasından keçsinlər. Bundan başqa subkonyuktival qan sızmalar ağırlıq qaldırdıqda, şiddətli askırma, öskürmə zamanı yarana bilər. Yaxud da ki, uzun müddət texniki vasitələrdən, kompüter, telefon, planşetlərdən istifadə etdikdə, çox yuxusuz qaldıqda da bu tipli subkonyuktival qan sızmalar yarana bilər. Bundan başqa, yaşlı pasientlərdə daha çox rast gəlirik, hansı ki, qandırıldıcı preparatlardan istifadə edirlər. Qandırıldıcı preparatlardan istifadə etdikdə, xırda kapillərlərin divarında boşalmalar yaranır və bunun nəticəsində də gözün ağlı qışasında qan sızmalar yaranır. Həmçinin subkonyuktival qan sızmalar uzun müddət baş aşağı vəziyyətdə işlədikdə, yaxud da ki, bunun əksin olaraq başı yuxarı qaldırıb uzun müddət hər hansı bir məşğuliyyətlə məşğul olduqda, bu hallarda da gözün ağında subkonyuktival qan sızmalar yaranır. Ümumiyyətlə, bu tipli qan sızmalar adətən təhlükəsiz hesab olunur və 2 həftəyə qədər öz-özündən keçib gedir. Hətta biz buna hər hansı bir müalicə də təyin etməsək, öz-özündən keçib gedir. Sağlama mərhələsi isə əvvəlcə sarı, daha sonra qəhvəyini, çalarlarına doğru gedir və 2 həftə müddətində demək olar ki, tamamilə sovrulur. Ancaq əgər bu qan sızmalar, biz baxırıq ki, pasientdə dəfələrlə təkrarlanırsa, onda belə pasientləri biz göz həkimi kimi detallı müayinə etdikdən sonra digər mütəxəssislərə yönləndiririk. Çünki əgər, məsəl üçün, yüksək təzyiq nəticəsində bu subkonyuktival qan sızmalar dəfələrlə bir pasientdə təkrarlanırsa, biz bu pasientlərə izah edirik ki,
yüksək qan təzyiqi nəticəsində yaranan bu qan sızma, əgər göz dibi damarlarında yaranarsa, onda bu daha ağır fəsadlara səbəb ola bilər. Görmənin azalması, hətta itirilməsinə qədər gedə bilər. Ona görə məsləhətdir ki, bu qan sızmalar təkrarlanırsa, pasiyentlər daha diqqətli olsunlar. Bəzən gözümüz ağlayanda da qızarır, əsəbləşəndə də qızarır, qeyd etdiyiniz kimi televizora çox baxanda da qızarır. Müəyyən müddət bu adamlar buna qan sızmalardan daha çox deyir, gözlərində qırmızı damarlar var. Qırmızı damarlar. O qırmızı damarlar bəli çəkilir, gedir. Bəzən isə qalıcı qırmızı damarlar olur gözlərimizdə və bu estetik olaraq da xüsusən də xanımları narahat edir. Gözündə bir qırmızı, bir qan sızma həmişə olur. Əgər varsa və qalıcıdırsa, artıq getmirsə, neynəmək olar doktor? Müalicə ilə, yaxud bir əməliyyatla bu damarları gözdən ləğv etmək mümkündürmü? Yoxsa ömürlük qalıcıdır onlar? Yəni, ilk öncə, əlbəttə ki, bunun səbəbini araşdırırıq. Bu qansızma nəyə bağlı yaranmışdır? Bəli. Məsələn, siz qeyd etdiyiniz kimi, quru gözə bağlı yaranmışdırsa, uzun müddət texniki vasitələrdən istifadə etmə nəticəsində yaranmışdırsa, biz başlanğıc mərhələdə müalicə təyin edirik. Süni göz yaşı damcıları veririk. Qidalandırıcı gözü damcılar təyin edirik. Əgər bu damcılarla, adətən, yəni böyük əksəriyyət bu damcılarla həmin damarlar müəyyən qədər solğunlaşır və sağalır. Yox, əgər görsək ki, artıq qalıcı damarlar yaranıbsa, onda digər estetik prosedurlardan istifadə edirik. Məsələn, xüsusi avadanlıqlar var. Həmin o avadanlıqlar vasitəsilə gözdə olan həmin damarları müəyyən qədər ya yandırmaq el arasında belə deyirlər. Həmin yandırmaqla bunları təmizləmək olur. Amma çox az hallarda istifadə edir. Çünki adətən qeyd etdiyim kimi bu iri ölçüdə olan subkonjunktival qan sızmalar 2 həftə müddətində öz-özünə tamamilə sovrulur. Sovrulmadıqda da nəmləndirici, qidalandırıcı damcılar təyin etməklə belə bu şəkildə müalicə olunur. Az-az hallarda olur ki, qan sızmalar tam keçməsə, yəni damarlar siz demişkən orada görünən damarlar varsa, onda müdaxilə edirik. Bəli. Doktor, bir də göz qapaqlarında bəzən şişkinliklərlə də rast gəlirik. Adamın göz qapağı şişmiş olur. Bəzən deyirlər, sanki çox yatmış, yaxud az yatmış kimi görünür. Bu nə ilə bağlıdır bəs? Ümumiyyətlə, bizə son zamanlarda pasiyentlər göz qapağında, gözün ətrafında şişkinlik olması, gözdən selikli, müəyyən qədər selikli, irinli ifrazatın olması şikayəti ilə müraciət edirlər. Bütün bu hallar virusa bağlı yaranır. Xüsusən də adenovirusa bağlı yaranan virus konjunktivitidir. El arasında buna göz qripi də deyilir. Bu xəstəlik çox yoluxucudur. Əgər evdə bir nəfər yoluxubsa, digər ailə üzvlərinə də keçmə ehtimalı vardır. Əlbəttə ki, biz belə pasiyentlər bizə müraciət edən zaman ilk öncə virus əleyhinə müalicə aparırıq. Bu pasiyentlərin şikayətlərindən biri də gözdə bulanıqlığın olması, batma, göynəmə, yanma, işıqdan qorxma kimi şikayətlərlə müraciət edirlər. Dediyi qeyd etdiyim kimi, yoluxucu olduğu üçün gigiyenik qaydalara riayət olunmalı, ortaq əşyalardan istifadə etməmək və əlləri tez-tez yumaq lazımdır. Adətən biz təyin etdiyimiz müalicə nəticəsində bu virus konjunktiviti sağalır. Lakin tək-tək hallarda olur ki, bu virus konjunktivitindən sonra gözdə bulanmalar, görmənin azalması yaranır. Bunun üçün də məsləhətdir ki, əgər belə şikayətləri olan pasiyentlər varsa, göz həkiminin konsultasiyasından keçsinlər. Çünki laqeyt yanaşıldıqda və bu virus konjunktivit olsa belə səthi yanaşıb müalicə edilmədikdə daha ciddi fəsadlara səbəb ola bilər. Belə şikayətlər olduqda qeyd etdiyim kimi müalicələr təyin edirik. Daha çox yəni pasiyentlərdə müsbət nəticələr əldə edirik. Tək-tək hallarda isə görmədə bulanıqlaşmalar baş verir. Bu da pasiyentləri çox narahat edir. Ona görə vaxtaşırı göz həkiminin konsultasiyasından keçmək tövsiyə olunur. Bəs o görmə zəifliyini də bərpa etmək mümkündür? Görmə zəifliyini o həddə çatdırmaq lazım deyil. Gözün buynuz qişasında virus konjunktivitindən sonra ləkələr yaranır. Həmin ləkələr vaxtında müalicə etdikdə tamamilə sağalır. Biz buna keratit deyirik tibbi terminlə. Lakin vaxtında pasiyent müraciət etmədikdə, onda bu ləkələrin sağalması üçün uzun müddət tələb olunur. Görmə bəzən olur ki, əvvəlki kimi olmaya da bilər, müəyyən qədər azalmış gecikmiş ola bilər. Hallarda, bəli, deyil gecikmiş mi? Hallarda yaranır belə hallar. Deyək ki, əgər bir uşağın gözündə varsa belə bir infeksiya, sinif yoldaşlarında yoluxdurmaq ehtimalı bəli, var mı? Bəli, məktəblərdə daha çox biz rast gəlirik, belə uşaqlar bizə müraciət edir. Həmçinin bağçalara gedən az yaşlı uşaqlarda, evdə tutaq ki, hər hansı bir bacısı, qardaşı yoluxubsa, digər ailə üzvlərinə də keçə bilir. Onun üçün ortaq əşyalardan istifadə olunmamalı. Gigiyenik qaydalara riayət etməyə, əli tez-tez yumaq lazımdır.
Və ortaq əşyalardan istifadə etməmək lazımdır. Bir də mavi şüalar haqqında istəyərdik məlumat verəsiniz. Tez-tez bunun haqqında da oxuyuruq ki, gözə ziyandır, dəriyə ziyandır. Bu haqqda da ətrafı məlumat verərdiniz. Daha çox gözümüz hər halda telefon yaxud kompüterin mavi şüasına məruz qalır. Ümumiyyətlə, biz mavi şüalarla əhatə olunmuşuq, belə desək. Mavi şüaların ancaq iki növü vardır. Bunlardan zərərli olan var, faydalı olan var. Bildiyimiz kimi, günəşdən gələn mavi şüalar bizim üçün zərərsizdir. Hətta onların faydaları belə vardır. Çünki günəşdən gələn bu mavi şüalar orqanizmdə hormonal balansa təsir etməklə bizə daha yaxşı təsir göstərir. Həmçinin diqqət səviyyəmizi gündəlik normada saxlanmasına kömək edir. Lakin texniki vasitələrdən, yəni telefon, planşet, kompüterlərdən, televizorlardan gələn mavi şüalar isə insan orqanizmi üçün uzun müddət baxdıqda zərərli hesab olunur. Belə ki, bu mavi şüalara uzun müddət baxdıqda gözdə quruluq yarana bilər. Hansı ki, pasientlər bunu daha çox gözdə yanmanın, batmanın, qamaşma kimi hiss edirlər. Göz yorğunluğu yarana bilər. Uzun müddət, xüsusən də axşam saatlarında mavi işıq şüalarına məruz qaldıqda bu, yuxu hormonu olan melatoninə təsir edir və nəticədə pasientlərdə yuxusuzluq yaranır. Ümumiyyətlə, bütün bunların qarşısını almaq üçün yuxu rejiminə də ciddi riayət etmək və xüsusən axşam saatlarında texniki vasitələrdən az istifadə etmək lazımdır. Həmçinin bu mavi şüalarda son araşdırmalar göstərir ki, hətta göz dibinə, retinaya belə təsir göstərə bilər. Bildiyimiz kimi, göz dibində yaranan dəyişikliklər adətən geriyə dönməz dəyişikliklər olur. Ona görə də çalışmaq lazımdır ki, mavi şüalardan, yəni şüalanmaya az məruz qala. Bunun üçün ekranın parlaqlığını azaltmaq lazımdır. İstifadə etdiyimiz telefondur, planşetdir. Bunların kontrastlığını gözümüz üçün rahat səviyyəyə gətirmək lazımdır. Və fasilələrlə baxmaq bu daha yaxşı olar. Göz yorğunluğunu, göz quruğunu azaltmaq üçün isə xüsusi göz yaşı damlalarına, daha çox biz süni göz yaşı damlaları təyin edirik. Bütün bu qaydalara riayət etmək lazımdır ki, gözlərimiz daha az zərər görmüş olsun. Bəs hamilələrdə hamiləlik müddətində hansı gözdə dəyişikliklər baş verir? Ümumiyyətlə, bildiyimiz kimi, hamiləlik zamanı orqanizmdə həm hormonal, həm də metabolik dəyişikliklər yaranır. Necə ki, hamiləlik zamanı orqanizmin başqa orqanlarında dəyişikliklər olduğu kimi, gözdə də dəyişikliklər yaranmış olur. Bütün bunlar isə hamiləlik hormonlarından olan progesteron hormonunun orqanizmdə artması nəticəsində yaranır. Bəli. Bizə daha çox hamilə qadınlar, hamiləlik zamanı onlarda eynək nömrələrinin yaxud da əvvəllər istifadə etdikləri linzaların artıq gözünə düşməməsi şikayəti ilə müraciət edirlər. Ümumiyyətlə, hamiləlik zamanı qeyd etdiyim kimi hormonal dəyişikliklərə bağlı olaraq gözdə refraktiv qüsurların nömrələrində dəyişiklik yaranır. Həmçinin hamiləlik zamanı orqanizmdə su toplandığı üçün gözdə, göz ətrafında, göz qapaqlarında şişkinlik yaranmış olur. Bundan başqa gözümüzün şəffaf qişası olan buynuz qişada da dəyişikliklər yarandığı üçün hamilələr bizə daha çox görmənin bulanıq olması, gözdə quruluğun olması şikayəti ilə müraciət edirlər. Bütün bu halların qarşısını almaq üçün biz bu hamilələrə onların şikayətinə uyğun olaraq müalicələr təyin edirik. Həmçinin hamiləlik zamanı gözdə bu saydığım dəyişikliklər adətən keçici dəyişikliklərdir. Yəni, doğuşdan sonra bütün bu dəyişikliklər heç bir müalicə olunmadan tamamilə keçir. Lakin bəzən, təəssüf ki, hamiləlik zamanı, əgər hamiləlik ağır keçirsə, qalıcı dəyişikliklər də yarana bilər. Məsələn, hamiləliyin daha çox son aylarında müşahidə olunan preeklampsiya və eklampsiya kimi ağır hallarda gözdə qalıcı dəyişikliklər yaranır. Buna səbəb isə görmə yollarında, makulada, ödemin toplanması olur. Həmin ödem toplanan zaman hamilələrdə qalıcı olaraq görmənin azalması, hətta itirilməsinə qədər gedə bilər. Həmçinin torlu qişada da qanamalar yarana bilər. Buna görə də hamilələr məsləhətdir ki, bu dönəmdə daha çox diqqətli olsunlar. Əgər onlarda göz önündə uçan nöqtələrin artması, yaxud da ki, gözdə işıq yanıb sönməsi kimi əlamətlər olarsa, gözdə şiddətli ağrı, yəni belə hallar olarsa daha diqqətli olmaları və ən azından heç olmasa hamiləlik dövründə iki dəfə göz həkiminin konsultasiyasından keçmək tövsiyə olunur. Bir də ümumiyyətlə hamilələrin bizə daha çox verdiyi suallardan biri, doktor, mən bu hamiləlik dönəmində
eynək nömrələrimdə dəyişiklik yaranıb, yaxud linza nömrələrində dəyişiklik yaranıb, onu dəyişə bilərəmmi? Yəni, biz bu zaman baxırıq ki, əgər həqiqətən eynək yaxud da linza istifadə etsə bilə, onların görməsi azalıb, bu hamiləri çox narahat edir, bu zaman dəyişə bilərik. Amma əksər pasiyentlərimizə tövsiyəmiz bundan ibarətdir ki, bu dönəmdə hətta eynək nömrələrini belə dəyişməyə ehtiyac yoxdur. Çünki bütün bunlar hamısı keçici xarakter daşıyır və doğumdan sonra pasiyentlər, hamilə xanımlar əvvəlki eynək nömrələrinə yaxud linza nömrələrinə qayıdacaqlar. Bir də bu ən çox verilən suallardan biri, məsələn, doktor, mən eksimer lazer, yəni eynəkdən qurtarma əməliyyatı planlaşdırıram. Bunu nə vaxt icra edə bilərəm? Daha çox düşünür ki, bu doğumdan sonra olsun. Lakin bunun doğumdan sonra yaxud da əvvəl olması ilə yox, göz dibinin vəziyyəti ilə bağlıdır. Əgər ola bilər ki, hamilələrdə eynək nömrələri, məsələn, uzaq görmə problemi var, miyopiyası mənfi 3 bir gözündə, mənfi 4 digərində, göz dibi tam normalsa, yəni orada görmə sinirinin vəziyyəti, torluq işanın patologiyaları yoxdursa, onda normal doğuş ola bilər və həmçinin eynəkdən də əvvəlcədən də azad ola bilər. Yəni bu hamiləlikdən sonraya saxlamaya da bilər. Yox, məsələn, ola bilər ki, az nömrəli, mənfi 1, mənfi 2 göz nömrəsi olsa belə, göz dibində patologiya varsa, onda yəni bu vaxtında lazerlə ya bərk edilməli, ondan sonra eksimer lazer əməliyyatı ola bilər. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, bu eksimer lazer əməliyyatının hamiləlikdən öncə yaxud da sonra aparılmasının göz dibinin vəziyyəti ilə əlaqəsi var, hamiləliklə əlaqəsi yoxdur. Bir də kiprik tökülməsindən şikayət edənlər olur. Bəzən özləri müdaxilə etməyə çalışırlar, gənə gərçək yağından istifadə edirlər ki, kipriklərim daha möhkəm olsun. Kipriklər nə üçün tökülür, doktor? Kiprik tökülməsinə tibbi dildə madaroz deyilir. Normal halda bizim kipriklərimiz 6-10 həftə içərisində böyüyür və dəyişilir, yerinə yeniləri ilə əvəz olunur. Lakin müxtəlif xəstəliklər nəticəsində bəzən kipriklər tökülür və onun yerinə yeniləri çıxmır. Bu hal əlbəttə ki, əksər pasiyentləri narahat edir. Ümumiyyətlə, kipriklərin tökülməsinin, yəni madaroz müxtəlif səbəblərdən yarana bilər. Gözlə bağlı səbəblərdən daha çox blefaritlərdə biz buna rast gəlirik. Blefarit, yəni kiprik diblərinin iltihabı deməkdir. Belə pasiyentlərdə biz kiprik dibində qabıqlanma, daha sonra isə kipriklərin tökülməsini müşahidə edirik. Əlbəttə ki, belə olan hallarda biz düzgün şəkildə müalicə təyin edirik, xüsusi məlhəmlər yazırıq. Bundan sonra kipriklər müəyyən müddətdən sonra bərpa olur. Bəzən də sırf gözlə bağlı deyil, orqanizmin digər xəstəliklərinə bağlı olaraq da kipriklər tökülə bilər. Məsələn, kimyoterapiya alan xəstələrdə saçqıran xəstəliyi deyilən bir xəstəlik var. Bu xəstəlik zamanında kipriklər tökülə bilər. Həmçinin revmatik xəstəliklər zamanı orqanizmdə mineral vitamin balansının pozulması nəticəsində tökülə bilər. Necə ki, sağlam dırnaqların, sağlam saçların olması üçün sağlam qidalanmaq, minerallarla, vitaminlərlə qidalanmaq vacib olduğu üçün kipriklərdə də belədir. Yəni, normal orqanizm yaxşı qidalanarsa, vitamin balansı, mineral balansı normal olarsa, onda kipriklərin də tökülməsi dayanmış olar. Bundan başqa, məsələn, daha çox bizim rast gəldiyimiz makyaj vasitələrindən düzgün istifadə etmədikdə, yaxud da vaxtı keçmiş makyaj vasitələrindən istifadə edən zamanda kipriklərdə tökülmə yaranır. Bunun qarşısını almaq üçün, dediyim kimi, ilk öncə səbəbi aydınlaşdırmaq lazımdır. Yəni, hansı səbəbdən yaranıbsa, ona qarşı müalicə təyin edirik. Əgər gözlə bağlıdırsa, qeyd etdiyim kimi, göz damcıları, göz məlhəmləri təyin edirik, ona qarşı müalicə alırıq. Yoxsa başqa xəstəliklərə bağlıdırsa, həmin mütəxəssislərə yönləndirir. Məsələn, son zamanlarda qalxanvari vəzin xəstəlikləri zamanında xəstələrdə kipriklərin tökülməsi müşahidə olunur. Doktor, bəzən olur ki, kiprik tökülür, müalicə etdirmək əvəzində süni kipriklərdən də istifadə edirlər, kiprik qaynağı etdirirlər. Bu vəziyyəti daha da ağırlaşdıra bilərmi? Əlbəttə, çox doğru qeyd etdiniz. Son zamanlarda bu kiprik laminasiyaları, qaynaqları da kipriklərin daha da tökülməsinə səbəb olur. Bunun qarşısını almaq üçün, yəni, məsləhətdir ki, ümumiyyətlə, bu kiprik qaynağıdır, laminasiyaları tez-tez eləmək olmaz. Vaxt aşırı, yəni müəyyən fasilələrlə eləmək lazım. Çünki elətdirdikdə kipriklər daha pis vəziyyətə düşmüş olur. Qırılır, ölçüləri kiçilir. Belə olan halda müalicələr etmək daha məsləhətdir. Nəinki ört bastır eləmək? Bəli, bəli, ört bastır eləmək. İlk öncə biz kimyəvi müalicələr aparırıq, yəni dərmanlar, xüsusi məlhəmlər. Həmçinin yanaşı olaraq sizin qeyd etdiyiniz kimi
Xüsusi yağlardan da yenə gerçək yağdır. Bunlardan istifadə etmək olar. Bundan başqa orqanizmdə vitamin mineral balansını tarazlaşdırmaq üçün tərkibində omega, B qrup vitamini, A, C vitamini olan vitamin kompleksləri də təyin edirik. Çünki bunlar da kipriklərin, tökülmüş kipriklərin bərpası üçün yaxşı effekt verir. Yəni, belə bir probleminiz varsa, kosmetik olaraq bunu ört-basdır etmək lazım deyil. Əgər həkimə müraciət edəriksə, həkim yenidən çıxmasını təmin edə bilər, deyil mi? Kipriklər yenidən bərpa olunur, yenidən çıxa bilər. Bir də istəyərdim ki, göz istirahəti haqqında da məlumat verərdiniz. Biz adətən çox danışırıq, yorulanda susuruq, yatırıq, dincəlirik, ayağımız yorulur, dayanırıq, ayaq dincəlir. Bəs gözün istirahəti nədən ibarətdir, doktor? Ümumiyyətlə, sizin də qeyd etdiyiniz kimi, gözlərimiz həddən artıq yorğunluq, bu istifadə etdiyimiz texniki vasitələrə bağlı olur. Yəni, uzun müddət planşet arxası, kompüterdə, telefonlara baxdıqda, hətta televizora baxdıqda belə gözlərimizdə yorğunluq yaranır. İlk öncə bütün dünya üzrə qəbul olmuş 20-20 qaydasına əməl etmək lazımdır. Yəni, 20 dəqiqə müddətində, 20 saniyə müddətində 20 metr məsafəyə 20 dəqiqədən bir baxmaq lazımdır ki, gözlərimiz dincəlsin. Bəzən belə dedikdə pasientlər deyirlər, doktor, biz ofis şəraitində çalışırıq və bizdə 20 metr məsafə yoxdur, biz onda necə eləyə? Bu zaman isə sadəcə olaraq gözləri yummaq, heç olmasa bir dəqiqə müddətində dərindən nəfəs aldıqda da bu bizim gözlərimizin yorğunluğunun qarşısını almağa kömək edir. Bundan başqa gözdə idman hərəkətləri etmək, məsəl üçün gözlərimizlə 1-dən 9-a qədər rəqəmləri yazmaq, yaxud da gözlərimizi sağa-sola 20 dəfə çevirmək, sağ təqrəb istiqamətində gözləri hərəkət etdirmək, həmçinin göz sağ idmanları təqrəb, bəli, göz idmanını etmək, bunlar da bizim gözlərimizi dincəldir. Bundan əlavə, istifadə etdiyimiz texniki vasitələrin parlaqlığını azaltmaq, onların kontrastlığını gözlərimizi rahat şəkildə necədirsə, həmin tərzdə təyin etmək tövsiyə olunur. Həmçinin gözləri çalışmaq lazımdır ki, yuxu rejiminə düzgün riayət edə. Yəni, hər gün eyni saatda yatmaq və eyni saatda qalxdıqda bu da bizim gözlərimiz üçün çox faydalıdır. Bundan əlavə, açıq havada uzun müddət gəzmək də gözlərimiz üçün faydalıdır. Bəzən olur ki, şagirdlər, tələbələr uzun müddət yaxın vasitələrdən istifadə edirlər, yəni telefon, planşetlərdən. Bunlar gözləri dincəltmək üçün yenidən, məsələn, digər bir vasitədən istifadə edirlərsə, bu dincəlmək sayılmır. Bunun üçün yaxına uzun müddət baxdıqdan sonra məsləhətdir ki, açıq havada bir qədər vaxt keçirmək. Həm açıq havada vaxt keçirdikdə ümumi orqanizm sağlamlığı üçün faydalı olur, həm də gözlər üçün. Çünki uzaq məsafəyə baxdıqda bizim gözlərimiz dincəlmiş olur. Yəni, evdə olduğumuz zaman ən çox nə qədər uzaqlığa baxa bilərik ki, evin əgər uzunluğu 6 metrdirsə, 6 metrdən o tərəfə baxmaq imkanımız yoxdur. Amma bayıra çıxdığımız zaman, yol getdiyimiz zaman istərsəmiz diqqətimizi uzaqdakı binalarda çəkir, ağaçlarda çəkir. Ona görə də bayıra çıxıb yerimək həm fiziki cəhətdən bizə faydalıdır, həm də gözlərimiz gözümüz dincəlmiş olur. Bir də doktor, bəzən göz sağlamlığı üçün müxtəlif təbii vasitələrdən də istifadə edirlər. Misal üçün, qara çaydan istifadə edənlər olur, bəli. Bunun bir faydası ola bilərmi qara çayın ümumiyyətlə gözə? Ümumiyyətlə göz sağlamlığı üçün siz bu dəmləmə şəklində olan qara çay edirsiniz. Bunu daha çox bizə paketlərin özündə qoyurlar, gözünü damcıladırlar, yorğunluğu bunlardan məsələn bitki tərkibli olanlardan pasientlər istifadə edir. Bunların müəyyən qədər faydası var. Bunların tərkibində bitkilər olduğu üçün ilıq şəkildə kompres etdikdə bəli, bu göz yorğunluğunu götürür. Məsələn bir də olur tutaq ki, hamilə xanımlar müraciət edir. Onlarda da bu şikayətlər varsa, göz yorğunluğu, göz quruluğu. Biz onlara damcılar təyin etmirik, xüsusən də hamiləliyin başlanğıc mərhələlərində. Yaxud da ki, pasientlər özləri damcı tökməyə qəbul eləmirlər. Bu zaman həmin biz o bitki tərkibli olan çaylardan tövsiyə edirik. Bunlardan hamiləliyin ilkin aylarında ilıqdan ilıq formada, yəni çox soyuq da olmaz, ilıq formada isti kompreslər təyin etdikdə, əlbəttə ki, bu da gözlərimizdə olan yorğunluğu, quruluğu müəyyən qədər götürmüş olur. Bundan əlavə, məsələn, ümumiyyətlə göz üçün faydalı kimyəvi maddələrdən, tərkibində lütein, omega, zeksantin olan preparatlara üstünlük veririk. Bundan da əlavə, yəni baxırıq pasientə, əgər biz görürük ki, onun çəkisi normalsa, xüsusən məktəb yaşlı uşaqlardan, məktəbdə oxuyan uşaqlardan söhbət gedir.
Əgər bu uşaqların çəkisi normalsa, fiziki inkişafı normalsa, yəni biz bu uşaqlara vitaminlər, belə dərmanlar təyin etmirik. Sadəcə olaraq sağlam qidalanma tövsiyə edirik. Məsələn, tərkibində A vitamini olan, C vitamini olan qidalara üstünlük verməli. Yumurta sarısı, kökdən istifadə, göyərti, yəni bu tip qidalanma ilə uşaqların sağlam qidalanması olarsa, gözlərinin görməsi də, həmçinin göz yorğunluqlarının da bu təsir edir, müəyyən qədər yaxşılaşmış olacaq. Lakin bəzi pasientlər olur ki, onlar ofis şəraitində işlədikləri üçün, vaxtı-vaxtında normal, sağlam qidalanı bilmədikləri üçün, qeyd etdiyim kimi biz tərkibində lütein, zeksandin, omega-3 olan bu tipli kimyəvi dərmanlar təyin edirik ki, bunlar da müəyyən qədər göz yorğunluğu, gözdə olan ağrıları, göz quruluğunu götürməklə xəstənin vəziyyətini yüngülləşdirmiş olur. Bizim cəmiyyətimizdə balıq yağı dəbdədir. Əgər uşaqda bir görmə zəifliyi varsa, ana mütləq balıq yağı verər. Balıq yağının həqiqətən bu qədər möcüzəvi təsiri varmı? Yəni, insanların bu qədər inandığı qədər həqiqətən də faydalıdırmı? Möcüzəvi təsir deməyək, müəyyən qədər təsir göstərir, bəli. Ümumiyyətlə, amma balıq yağında həddən çox istifadə etmək olmaz. İl ərzində protokollarda ildə bir dəfə istifadə etmək tövsiyə olunur. Bəzi hallarda, dediyim kimi, xəstənin vəziyyətindən asılı olaraq 2 dəfəyə qədər təyin edilir. Xüsusən yay fəslində, yay aylarında qəti şəkildə balıq yağından istifadə etmək tövsiyə olunmur. İldə bir, yaxud da 2 dəfə, yəni bir dəfə istifadə olmağı daha məqsəd uyğundur. Deyək ki, əgər kimdəsə heç bir göz şikayəti yoxdur, amma telefonla çox məşğul olur və yaxud iş icabı kompüterə çox baxır. Qoruyucu eynəklər varmı? Sırf ancaq belə deyək də kompüterə baxanda taxsın, başqa vaxt taxmasın. Bəli, qoruyucu eynəklər var, ancaq qoruyucu eynəklərin nə dərəcədə qoruyucu olduğu hələlik təsdiq olunmayıb, sübuta yetirilməyib. Yəni, bu tipli eynəklər çoxdur. Yəni, siz də yəqin görmüşsünüz, şüşələri sarı rəngdə olan, yaxud yaşla doğru, mavi şüalardan qoruyan, yəni bu tip adlarda müxtəlif növ eynəklər var. Ancaq bunların yəni, dünya üzərində tam olaraq, həqiqətən də bunu taxan kimi gözlərimizdə qoruyuculuq qoruyurmu, nə dərəcədə qoruyur, bu tam sübuta yetirilməyib. Ümumiyyətlə, göz sağlamlığını qorumaq üçün siz qeyd etdiyiniz kimi ofis şəraitində işləyən insanlara daha çox nəmləndiricilərdən, göz nəmləndiricilərindən istifadə etmək, hansı ki gözdə olan quruluğu götürür, bol maye qəbul edilməsi və dediyim o 20-20 qaydasına əməl etmək, 20 dəqiqədən bir, 20 metr məsafəyə, 20 saniyə müddətində baxmaq daha faydalı hesab olunur. Nəinki bu qoruyucu eynəklərdən istifadə etmək. Biraz öncə siz kosmetikanın rolunu da qeyd etdiniz. Bəzən ortaq kosmetikadan istifadə edən xanımlar da olur. Hansı riskləri var? Ortaq kosmetikadan istifadə etdikdə, yəni bu daha çox gözlərdə allergik konyuktivitlərə səbəb ola bilər. Gözdə həddən artıq qaşınma, qıcıqlanma nəticəsində, bayaq da qeyd etdiyimiz kimi, gözdə kipriklərin, qapaqlarda kipriklər tökülə bilər. Gözdə zədələnmələr, gözün buynuz qışası dediyimiz hissəsində zədələnmələr ola bilər. Ona görə də yaxşı olar ki, ortaq kosmetik vasitələrdən istifadə olunmasın. Yəni, hər kəs üçün şəxsi vasitələr olmalıdır. Bəs gözümüz üçün istifadə etdiyimiz kosmetik vasitələrin keyfiyyətli olması nə qədər önəmlidir? Bəzən xanımlar heç buna diqqət etməzlər. Hətta satışda çox ucuz qiymətə belə kosmetika var. Bəzən təəccüblənirsən ki, 50 qəpiyə, 1 manata necə, misal üçün, göz üçün karandaş ola bilər. Onu belə alıb istifadə edirlər. Keyfiyyətsiz karandaşın, bir kosmetikanın, qələmin gözə zərər vermə ehtimalı varmı? Xeyli çoxdur. Əlbəttə ki, keyfiyyətsiz istifadə olunan hər hansı bir tək gözlərdən söhbət getmir. Üzümüzə belə istifadə etdikdə makyaj vasitələri bu bizim üçün çox zərərli ola bilər. Qeyd etdiyim kimi, kiprikdə tökülmələrin olması, buynuz qışanın zədələnməsi, gözdə quruluq olması, allergik reaksiyalar, yəni bütün bu hallar yaranmaması üçün ortaq kosmetik vasitələrdən istifadə olunmamalıdır. Bir də doktor, yay aylarında biz gözümüzü günəş şüalarından qoruyuruq və gün eynəklərindən istifadə edirik. Artıq qış ayını yaşayırıq. Bəs qışın soyuğunun gözə bir təsiri varmı? Bəli, qışda gözlərimizi də qorumalıyıq. Qış aylarında da xüsusi eynəklərdən, yəni qoruyucu eynəklərdən istifadə olmalıdır. Əlbəttə ki, yaydan fərqli olaraq qış aylarında istifadə etdiyimiz eynək şüşələri tam tünd yox, müəyyən qədər açıq şüşəli eynəklərdən istifadə olunur. Çünki soyuq havalarda belə, bu xüsusən 50 yaşdan yuxarı olan şəxslərdə
eynək istifadə etmədikdə gözdən yaş axmalara səbəb olur. Bunun səbəbi isə burun göz yaşı kanalının darlığı nəticəsində yaş burnumuza doğru deyil, xaricə axır. Və bu, belə pasiyentləri daha çox narahat edir. Onun üçün bu eynəklərdən istifadə olmalıdır. Həmçinin qar yağdıqda belə, yerdə olan qardan yansıyan şualar belə gözümüzə zərərli təsir göstərməsin deyə bu tip eynəklərdən mütləq şəkildə istifadə olunmalıdır. Bir də bəzən üzü təmizləmək üçün istifadə edirlər xüsusi su buxarlarından. Ev şəraitində də istifadə edənlər olur. Uzun müddət üzü buxarda saxlamaq gözə də zərər verə bilərmi? Əlbəttə, nəzərə alaq ki, su 100 dərəcə selsiyadan sonra qaynamağa başlayır. Nə qədər dərimiz kimi gözümüz də o istiyə məruz qalır. Bəli, bu da göz üçün zərərlidir. Siz qeyd etdiyiniz kimi qısa müddətli yox, uzun müddət istifadə olunsa gözə zərər verə bilər. Gözümüzdə qızartı, təşriş olunmalara səbəb ola bilər, gözdə allergiya yarana bilər, infeksiyon xəstəliklər ola bilər, bakterial konyuktivit dediyimiz hal yarana bilər ki, bu da gözdən irinli ifrazatın xaric olmasına, xəstələri daha çox narahat edə bilər. Ona görə istifadə etdiyimiz bütün vasitələr ümumiyyətlə mütəxəssisin nəzarəti altında, onun tövsiyəsi ilə və lazımi qaydada aparılmalıdır. Bir də söhbət kosmetikadan düşmüşkən xanımlar lazer epilyasiyasından çox istifadə edirlər. Bu zaman gözümüzdə hansı problemlər yarana bilər və nələrə diqqət etmək lazımdır? Bu lazer epilyasiyasından sonra gözdə yaranan fəsadlarla bizə bir neçə xanım pasiyent müraciət etmişdir. Ümumiyyətlə, ilk öncə fikir vermək lazımdır ki, lazer prosedurları zamanı, əgər üzdə aparılacaqsa, xüsusi eynəklər mütləq şəkildə istifadə olunmalıdır. Çünki bu eynəklərdən istifadə etmədikdə, ani şəkildə olan bir ehtiyatsızlıq nəticəsində gözümüzün dibində olan, yəni makula dediyimiz nahiyədə yanmalar baş verə bilər. Makulanın zədələnməsi ola bilər ki, bu da geriyə dönməz dəyişikliklərə səbəb olar. Ona görə bütün bu halların qarşısını almaq üçün ilk öncə xanımlar özü diqqətli olmalıdır ki, lazer proseduru zamanı mütləq şəkildə bu göz eynəyindən istifadə, qoruyucu eynəklərdən istifadə etsinlər. Adətən amma istifadə etmirlər, tənbəllik edirlər. Qeyd etdiyiniz kimi sonra o qədər rast gəlirik ki, kimlərsə gözlərindən şikayət edirlər. Əgər lazer gözə düşərsə, qalıcı bir zədə yaradır, doktor. Yəni, sonra heç cür bərp etmək olur, yanan yeri. Hansı nahiyyə düşməyindən asıldır? Yəni, bizdə əgər gözün dibində makula dediyimiz, görmə mərkəzi dediyimiz sahəyə düşərsə, orada bəli, qalıcı görmənin zədələnməsinə səbəb ola bilər. Yəni, hansı nahiyyə, hansı ölçüdə düşməyindən asılıdır? Qalıcı bir zərərdə makula nahiyyəsinə düşsə, bəli, görmə mərkəzi dediyimiz sırf mərkəzə düşərsə, qalıcı zədələnməyə səbəb ola bilər. Bəs başqa hansı şikayətlərlə daha çox sizə müraciət edirlər gözlə bağlı? Gözlə bağlı bu son zamanlarda qeyd etdiyim kimi gözdən olan bu selikli irinli ifrazatın olması, həmçinin bundan əlavə olaraq gözlərdə şiddətli qaşınmanın olması şikayəti ilə də müraciət edirlər. Bütün bu saydığım hallar konyuktivitlərlə bağlıdır. Bir də son zamanlarda xanımlar bu göz qapaqlarının enməsi, yəni yuxarı göz qapağının düşməsi dediyimiz hallarla müraciət edirlər. Belə olan hallarda əlbəttə ki, biz baxırıq bu düşmə dərəcəsinə. Əgər həddən artıq göz qapaqları aşağı düşübsə, yuxarı göz qapaqlarından söhbət gedir. Onda belə pasiyentlərə blefaroplastik əməliyyatı tövsiyə olunur. Yox, əgər müəyyən qədər düşübsə və bu pasiyenti narahat eləmirsə, ona baş ağrısı, yorğunluq vermirsə, müəyyən qədər gözləmək tövsiyə olunur. Yox, əgər kosmetik cəhətdən narahat edirsə, onda kiçik ölçüdə olsa belə biz bunu yəni blefaroplastik əməliyyatı üçün yönləndiririk. Gəldiyinizə görə təşəkkür edirik, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, oftalmoloq Kəmalə Mustafayeva idi. Qısa bir aradan sonra efirimiz davam edəcək. Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi təqdim etdi.